Azərbaycanın əsas hissəsini Naxçıvanla birləşdirən avtomobil yolunun İranla bağlantısı və Araz çayı üzərində körpünün tikintisi işləri icra olunur. İnşa edilən avtomobil körpüsü ki, ölkə ərazisindən keçən transit yük daşımalarının artımına və Naxçıvana gediş-gəlişin asanlaşdırılmasına xidmət göstərəcək. Tikiləcək avtomobil körpüsünün gündəlik buraxılış qabiliyyəti 1100 ədəd yük nəqliyyat vasitələrini təşkil edəcək. Horadiz Cəbrayıl Zəngilan Ağbənd avtomobil yolunun İran ilə bağlantı yolu və Araz çayı üzərində körpü layihəsi Horadiz Cəbrayıl Zəngilan Ağbənd avtomobil yolunun 111,8-ci kilometrindən ayrılır. Qeyd olunan layihə üzrə inşa edilən 7,2 kilometrlik birinci dərəcəli bağlantı avtomobil yolunda süni qurğulanın və torpaq yatağının tikintisi davam etdirilir. Görmüş işlərin fiziki tərəqqisi 80% təşkil edir. Layihə çərçivəsində Araz çayı üzərində uzunluğu 374 metr təşkil edəcək avtomobil körpüsünün inşasına da start verilib. Körpünün 4 hərəkə zolaqlı olmaqla inşası nəzərdə tutulub. Hazırda ərazidə körpünün dayaq svaylarının vurulması və svay başlıqlarının qurulması işləri davam etdirilir və bu işlər üzrə də tərəqqi 10% təşkil edir.